Prezident İlham Əliyevin bu gün təsdiqlədiyi Milli Məclisin İnzibati Xətalar Məcəlləsində etdiyi dəyişikliklərə əsasən Azərbaycanda qeydiyyatının aparılmasından yayınmaq məqsədi ilə onun IMEI nömrəsinin dəyişdirilməsi və yaxud surətinin köçürülməsinə fiziki şəxslər 300-400 manat, vəzifəli şəxslər 1000-1500 manat, hüquqi şəxslər isə 3000-4000 manat məbləğində cərimə ediləcək. Sfera az xəbər verir ki, məcəllənin 368.1.1 maddəsində nəzərdə tutulmuş xətanın inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən bir il ərzində təkrar törədilməsinə görə isə fiziki şəxslər 600-800 manat, vəzifəli şəxslər 2000-2500 manat, hüquqi şəxslər isə 9000-12000 manat cərimə ödəyəcək.